İndi Bakıda 60-a yaxın şirkət sərnişin daşıma ilə məşğul olur. İndiki qiymətlər sərnişin daşımanın maya dəyərindən çox aşağıdır. Nəqliyyat naziri Ziya Məmmədov deyir ki, avtobus marşrutlarında gediş haqlarının artırılması ilə bağlı tarif şurasına müraciət olunub. Nazir bu məsələyə gələn ilin əvvəlində yenidən baxılacağını söylüyor. Biz tarif şurasına müraciət etmişik və mən demişəm, yenə də təkrarlayıram. Onu biz yani bu il üçün yox, gələcək devr üçün ki, bu məsələ araşdırılsın, baxılsın. Çünki yenə təkrarlayıram. İndi bəzi yazarlar öz arzularını ictimaiyyata çatdırırlar, amma əslində qeyri-obyektivliyə yol verirlər. Obyektiv faktor ondan ibarətdir ki, bizdə təxminən 60-dan çox özəl şirkət fəaliyyət göstərir. Ona görə də burada daşımanın maya dəyəri ilə bağlıdır. O maya dəyəri də həddən artıq aşağı olduğuna görə əlbəttə ki, bunu gələcək devirlərdə baxılma zərurəti yaranıbdır. Ona görə də biz müraciət etmişik. Bu ilin sonuna kimi avtobuslarda gediş haqlarının artırılması gündəmdə deyil. Yeri gəlmişkən artıq sərnişin avtobuslarında gediş haqqının kartla ödəniş sisteminin tətbiqinə başlanıb. İlkin mərhələdə 20-yə yaxın avtobusda kartla nağdsız ödəniş tətbiq olunub. Əhməd Məmmədov, Yurt Xəbər.